Ancaq biraz yatın. Baboş az iyilədənən orada balan oğlu. Bura iyiləmək yeridir. Askam Aydın da ben başımı kızın sinesine koymuşum da ömründe birinci seferdi bu duygunu, bu anı yaşayıram. Öyle kucağa ben ne olur bak bir yol gelip koy geçsin bir girsin her hamama zaten sonra kucağa. İndi hepsine gelmir saçtan. Dana balasın yalayan kimi ne tabi yapıştırıyor. İney balasın yalayan kimi ne tabi iyiliyir. Oğlum da ötesine bakıyorum da. Fakıl dana. Gel gel kucaklı bir yaşam. Ona bak, ona bak, ona bak. Bak da ver başı o. Keftesin. Ne iyiydi. Leman gözünü sikerlemeyin. Ben bu video paylaşmışam. Orada etkilerim. Sala bilerzi atın, bilerzi. Ben videoma bak. Sabah çok sizi bilerzi yatır. Sabah kötü bir kelime çıkıyor. Gidelim onu suyuz. Yumru suyuz. Allah bu cüreyi meşim. Ahmet sana bilerzi yatır baboş. Ben Evde ha ayıp da sen de kalmasın onun amına yazdık ama bu cevap. Ama eliyle eliyle. Az Allah öyle yaşam. Beynime kalmasın. He benim nenem 80 yıl təzirden yaşadı. Dayan görə hele. Bitir pis. Elə hər gün deyirdi öləcəm, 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 öləcəm. Nəsildə adam qalmadan su paşını yedik. Mənə sonra ikinci səhifəmə axıncı videomu paylaşın hər səsindən. Valla hiç görmədim. O nədir, nə iyiliyirsən onu? Adam qarşıdır. Sən nə olub? Yeməsin. Uşaqla bilərzi yatın. Gözümüzdə rəsə yaxşı dəymirsən ha. Öz istəsən elə gör, gör da hədəfin qalır. Uşaqlar hamı bilərzi yatsın babuşa. İndi burada kimi qısqanmış oldu babuşu? Yox, yox, ləmanırda babuşu. Bilərzi yatak. Görək kimlə bilərzi yatacaq babuşum. Qızıl ulduz çox sağ ol. Uşaqlar çox sağ olun. Avangard ürək yazanlar təşəkkür edirəm. Mənim kesaldır onu yok diye. Sən hələ sən özün istəmirsən də özün bilər başa uşaqlar kim ata bilmirsə girsin özəl hədiyələrə bax orada var. Sekiz min nəfərin hərəsi bir dənə atsa 16 min. Yorumlar məni öldürür. Babuşa motor nə qamcıqdı? Motor. Ona tövbürdüm. O yaman gözəldir, Sibirdan gözəlliyi var onda. Onu aparmayamışım. Adam biləzi. Allah haqqı aparmayamışım. O sənin haqqın. O sənin haqqın. Çox sağ ol. Zaman evinizin ayıbını ölçür, sen evinizin sözünü söylesin. Kızıl Ulduz çok sağ ol. Mehmet Kızıl Ulduz teşekkür. O namussuzun niye saklıyorsun ben? Ay babaş evin sirrini sakla, yayma olmaz. Ama çok güzel bir şeydi Zarifa Telefon. Evet, teşekkür ederim. Zan yanmış. Atanlığın da iyi beter bir şey. Bir şey Ancak bilerzi yatın, ancak bilerzi. Güzeldi. Güzel ki onunla kırılın geçir. Tek gel mi salağın onluğa, göre salabilirim babuşu. Kızıl Ulduz teşekkür ederim babuş azıyla. Allah'ım. Dede.